Xoş gördük, hər vaxtınız xeyirli olsun, dəyərlik YouTube kanal izləyərlərimiz. Bu gün sizə Masazırda çox möhtəşəm, gözəl bir evi tə təqdim edəcəm. Evimiz doğrudan da, dəyərliz izləyərlər, çox gözəl bir evdir. Həqiqətən çox yüksək keyfiyyətlə tikilmiş bir evdir. Mən e, video çəkiliş aparmamışdan öncə evin içini gəzdim və gördüm. Evlə tanış oldum, indi sizi evlə tanış edəcəm. Evin yerləşdiyi mövqeyini göstərim sizə, gözəl. Ənlik küsədə 7 metr, 6 metr eni olan bir küçədə gördüyünüz kimi. Ya dar bir küçə deyil, sıxlıq yoxdur. Marsrut yolla, əsas marsrut yolla evin məsafəsi 150-200 metr. Evimiz yerləşir birinci araz marketdən, masazının girəcəyində sağ tərəfdə. Hündür və gözəl bir yerdə yerləşir. Evimizin yerləşdiyi mövqe haqqında məlumatı verdim və indi evin öz, özü haqqında və həyəti təqibini sizə təqdim edəcəm. Dəyərliz izləcilər, evimiz tikilib 3.5 sotda, 3 sot yarımda. Çox yüksək keyfiyyətli və qiymətli əvəzanlıqlarla istifadə olunub evin təmirində. Gördüyünüz kimi evin üst fasadı o, belə bir qabançıqla bəzədilmişdir. Görünnə gözəl bir evdir. Evin Həcəsində sağ tərəfdə belə bir boş yerı buraxılıb. Zövqə uyğun olaraq istəsəz burada yay biçətkası düzəldə bilərsiniz o başda. Ya istəsəz buranı qıraqlarını bağlayıb əkin üçün saxlaya bilərsiniz, ağaz əkib saxlaya bilərsiniz. Təəli zəzlər, sol tərəfdə də zaborun sol tərəfində də belə küçücəy ekmək üçün əlavə yer buraxılmışdı. Evimizin hər tərəfinə fırlanmaq mümkündür. Dəyərlilər izləyir, çəkib sizə təqdim edirəm. Doğrudan da çox gözəl və ürək açan bir evdir. Evin yan tərəfinə bax belə bir yer buraxılıb. Evin tikilişini sizə göstərim. Gördünüz kimi çox yüksək keyfiyyətli qoşa daşla tikilmiş Dörd tərəfi də qoşa daşa tikilmiş evdir. Həmçinin ortada otaqların ara kəsməsi belə qoşa daşdan tikilmişdir. Gördüyünüz kimi qaz xəttidir. Mərkəzi kanalizasiya xəttidir. Bütün kommunallar mövcuddur. Evin yan tərəfində bax belə bir yan tərəfindən arxaya keçməyə yer yaradılıb. Bu da gözəl bir əsas amillərdən biridir ki, evin yanına arxasına keçməyə yer buraxılıb. Gördüyünüz kimi. Dəyərli izləyicilər. Keçək obş tərəfdən də sizə çəkim göstərim. Evin arxa tərəfi gördüyünüz kimi. Dəyərli izləyicilər, evimiz tikilib 3 sol yarımda. Tərz təmiz notarial qaydada. Sənətlərə malik bir evdi. Aha. Keçək evimizin içərisinə. Evet daxil oluruq. Birinci mertebe, bir bütövlüklə istif oldu. Gördüyünüz kimi evin kombi sistemi də qoyulub, hazırdır. Hal-hazırda işləyir. Işte Evimiz Bu 1-ci mərtəbəsi bütövlükdə istif oldu. Evə evet, təəffür edirəm. Maşallah olsun. Evimiz od kimidir. Və giriş qapısından sağ tərəfdə bax 2-ci mərtəbəyə qalxmaq üçün belə bir pilləkən bəzədilib çox səliqəli və zövqlü. Pilləkən hələ ki lak vurulmayıb. yan tərəfi bu belə zövqləxdir, gördünüz kimi. Pəzədbib hələ ki lakı vurulmayıb və pilləkən alt hissəsində belə bir boş yer var. Qaydırov kimi istifadə edə bilərlər və burada kombimizin gördünüz kimi kollektor sistemi ilə yığılıb. Kombi kollektor sistem ilə yığılıb. Dəyil izləzlər, onun özü çox gözəl bir sistemdir. Kiriş qapısından Kaldırın. Sol tərəfdə belə bir qonaq, qonaq otağımız var. 6 metrlənin 4 metrlə. 24 kvadrat metr. Qonaq otağı ölçüləri sizə çatdıqca deyəcəm. Qonaq otağımız açıq rəng aboydan istifadə olunub bu otaqda pəncərəsi geniş, üst həyətinə baxır. Çətin digər otaqlara dəyə biləzizlər. 1-ci mərtəbədə bir qonaq otağımız. Mətbəximizi sonra çəkəcəyəm, mətbəx haqqında danışmaq hələ tezdir. Mətbəximiz çox böyükdür. Bu digər bir otaq. Bu otaqda üçün üçə belə bir yataq otağı. Birinci mərtəbədə istirahət otağı deyək, ikinci mərtəbəyə qalxmağa. Əgər təməllik edənlər varsa, birinci mərtəbədə belə bir otaqda istirahət edə bilərlər. Bu birinci mərtəbənin yataq otağı deyək. Gün düşən pəncərləri, dəyərlilərizlər, bütün pəncərlər hamısı gün düşən pəncərləri var. Evin arxa hissəsinə baxır, gördüyünüz kimi heç bir qonşu zaboru ilə Pəncərən önü bağlanmır. Və keçirik koridorumuzun sol tərəfində sanitar qovşaq, həmçinin təmirli, gözəl. Hı, keçirik mətbəximizə. Gördüyünüz kimi mətbəxə giriş qapısının önündən görəsiz enliliyi baxın, baxın. Otağın ara kəsməsi belə qoşa daşlanır. Otaqlara kəsməsi qoşa daşlanıb. Dəyərliz izləyənlər baxa bilərsiniz. Ev çox güclü bir keyfiyyətdə tikilib. Həqiqətən də hər kəsin zövqünə xoş gələcək bir evdir. Daxil oluruq mətbəximizə. Xanımlarımızın ən çox sevdiyi otaq mətbəx. Mətbəx otağı. Baxın. 8 metrin 4 metrə 32 kvadrat metr. Belə bir Mətbəx həqiqətən yoxdur. Yəni biz bunu çəkib sizə ətraflı təqdim edirik. Baxın, bəyərin. Çox ürək açan, gözəl bir mətbəx təmir olunub burada. Mətbəxin iki pəncərəsi var. Biri evin vidon əvvəlinə çəkdiyim kimi, arxa səsinə baxır. Digəri həmsinin arxa hissəyə belə baxır. 8 metr uzunluğu, 4 metr eni. Təyinz edək. Mətbəxdə televizor üçün də yer qoyulub, gördünüz kimi, burdan televizoru qoşdurub mətbəx masasını burdan yığıb və mətbəx mebeli üçün qoyulmuş yer, həmçinin beton xamətlərlə bəklidir. Məsbətimiz də bütöv istiqbuldu. Məsbət seçdim. Çox gözəl və təmirli, danışdıqca bitmir. Yəni burada o qədər səliqəli iş görülüb ki, keçək ikinci mərtəbəyə. Dəyərlı kanal izləyicilərimiz, evimiz 5 otaqlı. 3 sot yarımda tikilmiş bir evdir. 5 otaq. Otaqları da hamısı genişdir. 2-ci mərtəbəyə qalxan pilləkən hissədən Əmizə 2-ci mərtəbəsidir. 2-ci mərtəbədə yerləşir 3 yataq otağı. Pilləkəndən qalxan kimi sağ tərəfdə ləçən nüzbəsiz belə bir yataq otağı 3 320-yə üç bir yataq otağı. Evimizin mərtəbə arası monolitdir, dəyərlix xanım azizlərimiz, onu da sizin nəzərinizə çatdırım. Bu digər yataq otağı. Bu yataq otağımız valideyn yataq, yataq otağı kimi istifadə oluna bilər, çünki ölçüsü böyükdür. 4 metrə 4 metr yarım. Baxın, bu belə bir yataq otağı, pəncərəsi gün düşən pəncərəsi. Kiçik digər yataq otağına və digər yataq otağı. Bu yataq otağımızda olduqca genişdir. 6 metrlənin 4 metrləyə. Bax, belə bir yataq otağı, 24 kvadrat metr lik yataq otağıdır. Pəncərəsi də evin ön hissəsinə baxır. Terzi ezlər, evimiz haqqında imman məlumatı bir də xatırladım sizə. Evimiz birinci araz marketdən sağ tərəfdə hündür gözəl yerdə yerləşə biləcəyi ərazidə, quru yer bir ərazidə yerləşir. Gördünüz kimi gözəl iki mərtəbəli evlər var. Baxın, hamısı tikili. Evimizin yerləşdiyi mövqeyini dedim. 3 sot yarımda tikilmiş qoşa daşla, manolit betonla ikincisinə bir heç bir söz ola bilməz. Tikilmiş bir evdir. Evimizin qiymət məsələsini keçək. Evimizin qiyməti 115.000 manata. Təzə təmiz sənədlərlə satışa çıxarılıb, real alıcılara endirimlər təklif olunur sahibi tərəfindən. Gəlib canlı-canlı baxa bilərsiniz. Buyurub gələb baxa bilərsiniz. Hamımızca abunə olmağı unutmayın. Videomuzu bəyənə unutmayın. Baxın belə gözəl evlər çıxdıqca birinci siz xəbərdar olasınız deyə bildirinləri də açıq tutun. Videonu izlədiyiniz üçün təşəkkür edirəm dəyərli izləyicilər. Axıra kimi izlədiyiniz üçün təşəkkür edirəm. Evimizin qiyməti 115.000 manat, bir daha xatırladım. Bu da evimizin Bakı hissəsi. Baxın. Balkon hissəsində çəkib sizə təqdim edirəm. Və digər sanitar qovuşaq. Hər iki mərtəbədə sanitar qovuşaq var. Videonu izlədinizsə, təşəkkür edirəm. Sağ olun, Allah mənda.